Salam Ömer dinleyici. Bugün biz sizinle Windows'da keçirik deməli belə bir Windows'un içinde olan proqram haqqında PIN kod. PIN kod nədir? Deməli daxil sol tərəfdə mən vururam 3 parametre parametrə vururam və burada 3 4 hapsa daxil oluq. Orada parametre входа var. Время входа компьютера из режима сна. Например, в случае вашего отсутствия через какое-то время Windows должна потребовать дополнительный повторный вход. Если заломался бир неçə müddətdən sonra Windows тезден, yani girmek için bu profile parol istemeli. Windows Hello. Вход в систему приложения служит обучение Windows распоряжения пользователя. Функция Windows Hello в настоящее время недоступна на этом устройстве. Проводит ее работу на этом совместном устройстве. Я Windows Hello по устройству это йохта. Дмали, пароль. Пароль нарем. Gəlin baxaq, yəni parol da, yəni password. Burada izmini eləyə bilərik. Əgər biz Windows parolu izmini eləyiriksə, bir şey yadda saxlayın. Ola bilər 3 4 hapsi dəyişiriksə, onda bizdə bütün Skype-a biz Windows Microsoft vasitəsilə giriksə, profilimiz Microsoft vasitəsilədirsə, onda parol hamısında dəyişik olur. Yəni Microsoft-da dəyişiriksə, Microsoft-da konkret parol dəyişir. İzmini knopkasını vururam. Və burada gözləyik açılsın. Pauzanı basıram. Birinci növbədə gələk biz köhnə parolumuzu yazaq. Bu bizim poçta və sonra da təzə parolu yazaq. İndi mən bunu eləmirəm. Sonra nə gəlir? Deməli pin kod gəlir. PIN kod nədir? Biz sistemə daxil olduqda bizdən deməli 2 cür kod istəyir. Bir var PIN kod istəyəcək 4 rəqəmli, bir var kod istəyəcək. Dabav et PIN kod vurduqda gözləyirik gəlsin. PIN kod nədir? 4 rəqəm biz seçə bilərik, yəni kod qoya bilərik. Əgər parol istəmiriksə girməyə, yəni çox profil kompüteri yandırdıqda, onda biz PIN kodla da girə bilərik yəni sistemə. Birinci növbədə PIN kodla girməmişdən və gərək biz parolu yazaq özümüz üçün. Burada bizim Microsoft-dakı parolu və sonra kod knopkasını vururuq, PIN kodu biz daxil edirik. Əgər biz siftə Microsoft-dakı parolumuzu qeydiyyatın keçə parolumuzu yazmasaq, onda biz PIN kod gözləyirik, zakruska gəlsin. Ha, fikir verin, zakuska oldu və PIN kod göstərdi. PIN kodu qoyaq. Və OK knopkasını vururam. Deməli, vurmamışdan və sizə bir sözdür. Daxil, kompüterə daxil olduqda sizə parol göstərəcək və parolun altında parametr kodu yazacaq və belə bir işarə olacaq, bir də başqa işarə olacaq. Əgər kimsə istəyirsə PIN kodla girmək, PIN kodla daxil olacaq. Əgər istəmirsə PIN kodla girsin parolla, onda seçəcək orada parolla daxil olacaq. Sonra isə bizdə nədir? Grafitski parol. Grafitski parol nədir? Buradan biz PIN kodu, bir dəqiqə grafitski parol keçməkdən vəzisə, təzədən daxil olub parametr PIN kodu pozadı bilərik və yaxud da dəyişə də bilərik. Bu pozmaqdır, bu dəyişməkdir. Sonra gedək. Vxod Windows pomoşu lübov fotografiya, yəni bizdə PIN kod əvəzinə foto olacaq. Deməli, bu nə deməkdir? Tutalım ki, hər hansı bir şəkli biz seçəcəyik. Bu brat kartinku var burada. Və bunu indi mən eləmirəm. Kartinkada tutalım ki, işarə qoyacaq. Bizdə
kompüter bloka düşəndə biz daxil olmaq üçün profilimizə şəkildə hansı işarəni seçmişiksə onu qoyacaq. Deməli, Wprint qatinqo qoyuruq və ondan sonra biz də burada seçəcək. Tutalım ki, mən basıb saxlayacağım, belə gələcək. Sonra basıb saxlayacağım, beləncə olacaq. Yəni, necə deyim, şəkildə biz konkret göstərdik. Əgər parolu belə qoymuşuqsa, daxil olduqda da həmin şəkil çıxacaq sistemə daxil olduqda və biz gərək bu da şəkildə nə tər idarə eləmişiksə, qoymuşuqsa, eləncə də biz gərək bunu gətirək. Belə sonra da belə fırladaq, yəni mışıqan basıb saxlayıq ki, daxil olaq sistemə, yəni qrafik sistemə. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər like vurun, kanalımıza yazılın. Hələlik.